Ve biraz da Türkiye'de formalaşan yeni hükümet barədə, beləliklə Mehmet Şimşek ülkenin iqtisadi siyasetinin başına keçdi. MİT'in rəhbəri Hakan Fidan Xarici İşlər Naziri oldu. İbrahim Kalın MİT'in rəhbəri oldu vs. ilaxır. Siz Türkiye'de ki yeni hükümet təyinatlarını necə değerlendirirsiniz və bu təyinatlar Türkiye administrasiyasının bölgədə hansı prioritetlərinin sizcə göstəricisidir? Sevinç xanım, əvvəlcə biz bir daha hörmətli izləyicilərimizin nəzərinə çatdıraq ki, Türkiyə prezident üsulu idarəsi ilə idarə olunur və Türkiyədə çox güclü bir prezidentlik institutu var və Türkiyənin daxili siyasətini də, xarici siyasətini də müəyyənləşdirən şəxs birbaşa prezident Recep Tayyip Erdoğan olacaq. Yəni bundan sonra da o cümlədən xarici siyasət məsələsi, regional məsələlər birbaşa şəxsən onun tərəfindən həyata keçiriləcək. Bu dediyiniz kadr təyinatları əlbəttə ki çox önəmlidir. Çox önəmlidir və biz bu kadr təyinatları ilə belə deyək, güman eləyə bilərik ki, Erdoğan sonuncu prezidentlik müddətini hansı istiqamətdə getməyə çalışacaq. İlk növbədə bu siyasi nazirliklərlə bağlı Xarici İşlər Nazirliyi Hakan Fidan çox tanınmış bir peşəkar hesab olunur Türkiyədə. Bütün dairələr tərəfindən etiraf olunan bir peşəkardır, MİT'in uğurlu müstəşarı. Onun Xarici İşlər Naziri vəzifəsinə gətirilməsi o deməkdir ki, Xarici İşlər Nazirliyi daha da peşəkar səviyyədə Erdoğanın siyasətini həyata keçirəcək. Yəni özü bir siyasət müəyyənləşdirməyəcək. Amma burada məsələn biz bunu belə deyək, müsbət məqamı onu görə bilərik ki, vaxtilə Erdoğanın bir sıra qərb ölkələri ilə münasibətləri gərgin olanda Çavuşoğlu da həmin siyasəti həyata keçirib o münasibətləri gərginləşdirmişdi. İndi Xaqan Fidan yeni bir səhifədən başlayacaq. Onun heç kimlə problemi yoxdur və onun daha çevik, daha konstruktiv xarici siyasət idarə etmək imkanları olacaq. İbrahim Kalın hər zaman prezidentin yanında xüsusi, hörmətli baş müşavir olub. İndi MİT-ə rəhbərlik eləyəcək və mən hesab edirəm ki, MİT-in işində çox şey dəyişməyəcək. Əvvəlki peşəkarı indi başqa bir peşəkar əvəz eləyəcək və bunlar prinsip etibarilə Müdafiə Nazirliyi ilə birlikdə dövlətin təhlükəsizliyi ilə bağlı məsələləri məhz prezidentin dediyi kimi idarə eləyəcək. Açıq, mən buradan çox nəticə çıxara bilmirəm. Mən burada daha çox Mehmet Şimşek'in maliyyə və iqtisadiyyatın başına gətirilməsini, yəni artıq iqtisadiyyat blokuna Mehmet Şimşek'in rəhbərliyi eləməsini isə mühüm hadisə hesab edirəm. Yəni burada bir müəyyən bir əlamətlər, simptomlar var. Nədir bu simptomlar? Əvvəlcədən Erdoğanın komandasında olub Mehmet Şimşek. Amma yola getməyiblər. Çünki Erdoğan istəyib ki, iqtisadiyyatla bağlı da əsas qərarları o versin. Mehmet Şimşek onu qəbul eləməyib o şərtləri və yollar ayrılıb. Amma indi hal-hazırda Türkiyə ciddi bir iqtisadi böhranın içində və daha dərinin ərəfəsindədir. Bunu bütün hamı bilir. Burada bir sir yoxdur. Biz də Türkiyəni sevən adamlar kimi bunu əslində təəssüf hissi ilə deyirik. Ki Türkiyə daha ciddi bir böhrana, iqtisadi böhrana, ardınca da sosial böhrana girə bilər və o böhran həllini tapmasa hətta siyasi böhrana da keçə bilər. Deməli, Erdoğanın məhz şəxsi münasibətlərində hətta müəyyən problemlər olmuş, peşəkara üstünlük verməsi, iqtisadiyyatın və maliyyə sisteminin idarə olunmalıdır. Demək ki, bir, prezident Erdoğan ölkənin real problemlərini görür. Yəni illüziya ilə yaşamır. Bu ən önəmli məsələdir ki, dövlət başçısı harada zəif var, harada problem var onu görə bilsin. Özünü yalanlara inandırmasın. Deməli o sosial iqtisadi problemləri görə bilir. Bu çıxır ortalığa. İki, o başa düşür ki, Türkiyənin iqtisadiyyatı liberal iqtisadiyyatdır. Məsələn Rusiya kimi resurs iqtisadiyyatı deyil. Ona görə də Türkiyə iqtisadi böhrandan dünya ilə inteqrasiya ilə, dünyadan faydalanaraq, dünya ilə münasibətləri yaxşılaşdıraraq çıxa bilər. Baxın, bax, önəmli məqam budur. Mehmet Şimşek məhz Türkiyəni həmin o beynəlxalq sferiya qaytaracaq iqtisadi baxımdan. Həmin o dairələrdə, o sərmayə dairələrində, kapital dairələrində Türkiyə iqtisadiyyatına bir əminlik gətirmiş olacaq ki, Türkiyədə liberal iqtisadiyyat davam eləyəcək, Türkiyə iqtisadiyyatı
dünyaya açık olacak, harici sermayelere açık olacak, oyun kaydaları belə deyək, olduğu kimi kalacak, daha doğrusu daha da yaxşılaşacak ve her hansı bir belə deyək də, qərb sərmayəsinə öcəy münasibət olmayacaq, onlara müəyyən bir təminatlar veriləcək. Baxın, bu Erdoğan'ın yeni prezidentlik müddəti ilə bağlı müəyyən bizə ipucu verir ki, düşünək ki, növbəti mərhələdə prezident Erdoğan yenə də əlbəttə ki, müstəqil çalışacaq siyasət aparmağa. Bu həm onun xarakterindən, həm də Türkiyənin özünün geopolitik durumundan irəli gəlir. Türkiyə xalqı bu son seçkilərdə də gördük. İstəyir ki, ona rəhbərlik eləyənlər kiminsə yanında olmasın. Bir reklam çəkmişlər və mənim bildiyim qədər aldığım məlumatlara görə Türkiyədə ən yaxşı prezident Erdoğan'ın xeyrinə işlədi o reklam. Sən təki diş duruşunu saxla, biz sənin arxandayıq. Belə bir reklam çəkmişlər. Yəni Türkiyə keçmiş bir imperiya xalqı olaraq öz dövlət başçısını biraz ötkəm görmək istəyir. Bütün hamının qarşısında, hamı ilə sart danışa bilən, hamının qarşısında özünün maraqlarını ifadə edə bilən bir görkəmdə görmək istəyir öz liderini. Yəni bu həm də xalqdan gələn bir sosial sifarişdir. Təbii ki, onun öz xarakteri də var bu işdə. Və ona görə də yəqin ki, bundan sonrakı dönəmdə də Rəcəb Tayyib Erdoğan çalışacaq ki, həmin o elə bir siyasət aparsın ki, həm NATO-dakı mövqeyi, ağırlığı qalsın, həm də məsələn Rusiya kimi başqa NATO'ya qarşı olan qüvvələrlə də münasibətlərini açıq saxlasın, amma bu şərtlər daxilində ağırlıq mərkəzi mənim müşahidəmə görə daha çox qərb tərəfə sürüşəcək. Və bu indi başlamayıb açığı. Burada yalnız biz desək ki, bu indi seçkidən sonra başlanmış bir prosesdir, Məhməd Şimşəyin təmin olunması ilə bir belə deyə başlanmış bir prosesdir, bu səhv təhlil var. Mənim müşahidəmə görə Erdoğan bu qənaətə zəlzələdən sonra gəldi. Zəlzələdən sonra nə müşahidə olundu? Bir, məlum oldu ki, vaxtilə Türkiyə ilə münasibətləri kifayət qədər belə deyək də soyuq olan qərb qurumları, dövlətləri hamısı Türkiyənin yanında olmağa çalışdılar. Yəni o Türkiyənin belə deyək də təqdim olunurdu ki, bəzi hallarda ki, düşmənlər əhatəsindədir, hamı bizi sevmir, hamı bizə qarşıdır. Bu təbliğat açığı daha ondan sonra yeriyə bilməzdi. Yəni hətta ən çox təbliğat aparılmış dövlətlər Türkiyə İctimai rəyinin qarşısına Yunanistan idi, İsrail idi, onlar da çox bir mənalı şəkildə Türkiyəyə dəstək verdilər. Avropa Birliyi, ABŞ əvvəldən sona qədər bu məsələdə Türkiyənin yanında oldu və ən çox pulu dollar veriblər bu günə qədər də. Deməli, bu günə qədər də Türkiyənin zəlzələdən sonra bərpası üçün ən böyük donoru onlardı. Həmin o qərb quruluşlardır, Dünya Bankıdır. Dünya Bankının ən böyük səhmdarı ABŞ-dır. Avropa Birliyinin deməli, təşkilatçılığı ilə keçirilmiş sponsorlar toplantısıdır, sammitidir, milyardlar toplanıldı bu prosesin gedişində. O zaman elə bil ki, Türkiyə öz ənənəvi siyasətinə qayıtmaq xəttinə gəldi. İkincisi, elə o prosesin gedişində Blinken gəldi Türkiyəyə, Çavuşoğlu ilə birlikdə getdilər deməli o zəlzələ bölgəsinə və Çavuşoğlu çox kilit bir açıqlama verdi. Mən bunu müasir Türkiyə siyasətinin dönüş məqamı hesab edirəm. Yəni dönüş indi baş vermir, onda baş verir. Çavuşoğlu dedi ki, Rusiya NATO'ya qarşı təhdiddir, ən böyük təhdiddir və onu da bəyan elədi ki, Türkiyə Rusiyaya qarşı sanksiyalardan yan keçməkdə Rusiyaya kömək etməyəcək. Yəni bax bu prinsipial mövqe idi artıq. Yəni o vaxta qədər də Ukraynanın ərazi bütövlüyünə Türkiyə dəstək verirdi, Ukraynanın silahlandırılmasına kömək edirdi. Kırım platformasında çox aktiv iştirak edirdi. Yəni Rusiyanı tam da məmnun eləmirdi. Amma hər halda hesab edirəm ki, o açıqlamalar Türkiyənin daha aydın şəkildə tərəfini ortaya qoydu. Və Finlandiyanın NATO üzvlüyünə razılığın verilməsi. Mən ümid edirəm ki, indi qarşıda iki dənə məsələ qalıb. Qərblə Türkiyənin arasında ciddi iki məsələdir. Ciddi məsələ. Biri bu İsveçin üzvlüyü ilə bağlı məsələdir. Mən ümidvaram ki, o məsələ öz həllini tapacaq. Çünki Türkiyə prinsipcə özünün o həssasiyyətini İsveç hakimiyyətinə qəbul etdirdi. Yəni söhbət YPG-yə, PKK-nın bir qolu kimi gördüyü YPG-yə İsveçin xüsusi münasibətindən gedirdi və Türkiyə ona nail oldu ki, İsveç hətta qanunvericiliyini belə dəyişdirdi bu məsələ ilə bağlı. Faktiki Türkiyənin şərtlərini qəbul edib və açıq bundan sonra İsveçi buraxmamaq biraz çətin olar. İsveç yəqin ki, NATO üzvü olacaq, amma başqa bir məsələ də var. Mən indi dəqiq bilmirəm ki, bunu nə dərəcədə bir-birinə bağlayıblar bu məsələləri. Bu söhbətlərdə birlikdə mi müzakirə olunur, yoxsa yox. Türkiyənin ABŞ-ın özündən bir istəyi var.
Təbii istəyi çoxdur. Suriye ilə bağlı, YPG ilə bağlı. Amma bu saat belə deyək, o yanan bir məsələ F-16-lar məsələsidir. Türkiyə F-35 proqramından kənarda qalıb. Hərçənd ki, mən hesab edirəm ki, bu Ukrayna-Rusiya savaşı göstərdi ki, o S-400-lər ona dəymirdi ki, ondan ötürü F-35 proqramından kənarda qalasan. Amma bunu yenə də Türkiyə liderlərinin öhdəsinə buraxaq. Faktiki F-35-lərdən kənarda qalıb. Türkiyənin özünün istehsal ediyəcəyi milli müharibə uçağı hələ 2030-dan sonra seriya istehsalı başlayacaq. Amma o vaxta qədər də Türkiyənin havada üstünlüyünü təmin etmək üçün təcili qaydada təyyarələrə ehtiyacı var. Yəni, hal-hazırda olan F-16-ların sayı da məhduddur. Müəyyən bir hissəsi də köhnəlib faktiki. Ona görə də Türkiyənin, hər kəs bilir bunu, ABŞ-dan hal-hazırda böyük bir F-16 tələbi var, istəyi var. 40 yeni F-16 almaq istəyir. Daha 79, 80 deyək, ona 80 deyək. Deməli, 80 F-16-nın da tam modernləşdirilməsini istəyir ABŞ-dan. Və bu məsələ Konqresdə uzadılır. Biden buna razılıq verib, amma Konqresdə uzadılır. Ola bilsin ki, Erdoğan növbəti mərhələdə rəsmən bu işi bağlamaq olmaz bir-birinə əlbəttə. Amma qeyri-rəsmi bəlkə İsveçin üzvlüyü ilə bu məsələni hansısa bir formadasa bazarlıq predmeti edilə bilər. Onu dəqiq bilmirəm mən. Amma onu bilirəm ki, indi Türkiyə ilə ABŞ-ın arasında mübahisə doğuracaq bu iki məsələ qaldı. İsveçin NATO üzvlüyünün qəbul edilməsi, hələlik Türkiyə buna hə deməyib və Türkiyənin uzun illərdir ki, ABŞ-dan almaq istədiyi və modernləşdirmək istədiyi F-16-larla bağlı məsələ. Bu məsələlərdə öz həllini tapanda artıq demək olar ki, Türkiyə o qərb yarım dünyasında, qərb dünyasında, demokratik dünyada öz yerini tamamilə bərkitmiş olacaq. Və mən güman edirəm ki, indi bunu niyə görə mən belə bu qədər haşiyə çıxıb danışdım? Məhməd Şimşəyin iqtisadiyyata belə deyə, idarə edici kimi təyin edilməsi həm də o deməkdir ki, deməli, ölkəni idarə edənlər qərb institutları ilə bir uyum içində olmanın zərurətini qəbul edirlər. Bax, bunu vurgulamaq istəyirəm. Çünki Məhməd Şimşəyin sehirli çubuğu yoxdur ki, o gəlib otursun orada. Amma Türkiyənin xarici siyasəti qərblə konfrontasiya üzərində qurulacaqsa, Məhməd Şimşək necə ora 100 milyardlarla sərmayə gətirə bilər? Necə həmin o investisiyaların Türkiyəyə gətirə bilər? Bu mümkün olmaz. Deməli, əgər A-nı demisənsə, ardınca B-ni də deməlisən. Əgər Məhməd Şimşək liberal iqtisadi baxışları olan və qərb dünyası ilə sıx əlaqələri olan, o cümlədən o sərmayə, investisiya dairələrinə yaxşı əlaqəsi olan bir şəxs beynəlxalq maliyyə qurumları ilə Türkiyənin əlaqəsini yaradacaq. Açıq deyək, kreditlər gətirəcək, təkcə sərmayə də yox. Kreditlər ala biləcək Türkiyə üçün bir şəxs təyin olunubsa, iqtisadiyyat və maliyyə qurumunun başında rəhbər kimi, deməli, artıq Türkiyə içində, Türkiyənin yeni hökuməti, şəxsən Rəcəb Tayyib Erdoğan içində daxili qərarını verib ki, deməli, qərb müttəfiqləri ilə münasibətlər daha yaxşı olsun bundan sonraki mərhələdə. Çünki əgər qərbdən həm kreditlər, həm sərmayələr Türkiyə iqtisadiyyatına gəlməsə, açığı çox çətin təsəvvür olunur ki, Türkiyə iqtisadi vəziyyətdən necə çıxa bilər? Konkret olaraq bizim bölgəmizdə bu necə təsir edir? Müsbət. Nə qədər Türkiyə qərbin daha yaxın bir parçası kimi hərəkət eləsə və Rusiyanın siyasətindən məsafə saxlasa, açıq bunu deyək ki, bu barədə biz zaman-zaman danışmışıq. Məsələn, bizim bu məsələdə Türkiyə rəhbərliyi ilə mövqeyimiz üst-üstə düşmür. Biz Rusiyadan çəkdiklərimizi onlar yəqin ki, bilmirlər. Biz heç istəmirik ki, Türkiyə-Rusiya münasibətləri bu dərəcədə yaxın olsun və həmin bax bu təyinatlar o ümidi birinci yaradır ki, deməli, Türkiyə yenidən ağırlığını daha çox qərb müttəfiqləri tərəfə salacaq, Rusiya ilə arasına məsafə qoyacaq və o cümlədən, deməli, istər-istəməz bu proses Azərbaycan-Ermənistan münaqişəsinin nizama salınmasına da və regionun Rusiyadan qoparılıb demokratikləşərək Avropaya inteqrasiyasına da Türkiyənin xeyir-dua verməsi ilə nəticələnəcək. Yəni, bu mənada mən bu prosesi Azərbaycan üçün də, Cənubi Qafqaz üçün də faydalı sayıram. Ən vacibi isə, əlbəttə ki, Türkiyə siyasətini həyata keçirəndə ilk növbədə öz millətini düşünür. Türkiyə əhalisi üçün, o 85 milyon əhali üçün də faydalı hesab edirəm ki, Türkiyə öz ənənəvi
NATO qərb müttəfiqlərinə doğru gedir və inaqurasiya mərasimində NATO baş katibinin şəxsən iştirak eləməsi də bizim bu təhlilimizə, belə deyək, əlavə bir güc verir.